Qarabağdan gedəcəyi gözlənilən Adama Diakabi karyerasını elə ölkəmizdə davam etdirə bilər. Dirə Diakabini icarəyə götürmək istəyir. Hazırda futbolçu ilə danışıqlar davam etdirilir. Neftçi təcrübəli futbolçu Rəhman Hacıyevlə müqaviləni artırmaq istəyir. Hazırda rəhbərlik futbolçu ilə danışıqlara başlayıb. Əgər razılıq əldə olunsa, 30 yaşlı yara müdafiəçi daha bir il Neftçinin uğurları üçün çalışacaq. Qeyd edək ki, 2015-ci ildən Neftçiyə keçən Rəhman Hacıyev müxtəlif vaxtlarda Keşlədə icarə əsasında çıxış edib. Kəpəz əvvəlcədən razılıq əldə etdiyi legioner qapçı ilə hələ də rəsmi müqavilə imzalaya bilmir. Söhbət Portuqaliyalı qapçı Igor Rodriguez-dən gedir. Məsələ ondadır ki, qalkiperin keçmiş klubu olan Portuqaliyanın Feirense komandası lazımi sənədləri hələ də Kəpəzə göndərməyib. Məhz bu səbəbdən Kəpəz futbolçunu rəsmi olaraq Azərbaycan çempionatı üçün sifariş edə bilmir. Məsələnin yaxın günlərdə həll olunması üçün klub rəhbərliyi səylərini davam etdirir.